İsmayılı polisi əməliyyat keçirdi. Qanunsuz saxlanılan Qoşa Lülə aşkarlandı. Zaqatalanın icra başçısı dağlı sakinlərinin müraciət və təkliflərini dinlədi. Qaxlı Sabir babanın 80 yaşına qədər yaşatdığı sənəd, kompüter əsrində o bütün idarə və müəssisələrin arxiv sənədlərini tikir. Sübdə belə tikirəm, sonra da soruşuyam buxaltirdən. Üzmü çəkim, elə dursunmu? Üz çəkəndə yaxşı olur, gözəl olur, həm parça olur böyründə, qreylənib. Qafqazda ilk olan Şəki Abad Keramika və Tədbiqi Sənət Mərkəzi. Mərkəzin fəaliyyəti ilə bizim xəbərdə tanış olacaqsınız. Şəkinin cəmaatını mən təbrik edirəm. Çünki bu, böyük uğurdur ki, o qədər şəhərlərin içərisində prezident sərəncam verib ki, burada Şəkidə olsun, belə mərkəz. Ekologiya və Təbii Sərvətlər Nazirliyi xəbərdarlıq etdi. Yeni həftəyə yağış və küləklə başlayacaq. İsmayıllıda qanunsuz saxlanılan silah götürülüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatına görə, İsmayıllı rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri tədbirlər nəticəsində rayonun Ərəkit kənd sakini Fazil Allahyarovdan müvafiq sənədləri olmayan toz 63 markalı qoşa lüləli ov tüfəngi götürülüb. Fazil Allahyarovun barəsində İnzibati Xətalar Məcəlləsinin 590.2-ci maddəsi ilə protokol tərtib olunaraq İsmayıllı rayon məhkəməsinə göndərilib. İsmayıllı rayonunda Baş Dövlət Yol Polis İdarəsinin Yol Patrul Xidməti Alayının 4-cü tağımı yollarda piyadaların təhlükəsizliyinin təmini mövzusunda maarifləndirici tədbir keçirib. Tədbirdə magistral yola yaxın olan məktəblərdə şagirdlərin piyada keçidlərindən düzgün istifadə qaydaları, əhəmiyyətli yollarda piyadaların təhlükəsizliyinin təmin olunması müzakirə olunub. Polis əməkdaşları, müəllimlər, şagirdlər və valideynlərin iştirak etdiyi görüş diskussiya şəraitində davam edib. Çıxış edənlər tədbirin əhəmiyyətindən danışıb, piyadaların, xüsusilə məktəblərin magistral yolları keçərkən təhlükəsizlik qaydalarına əməl etməli olduqlarına diqqət çəkiblər. Bundan əlavə tağımın xidmət ərazisində baş vermiş yol nəqliyyat hadisələrinin səbəbləri və şəraiti, yaşayış məntəqələrində piyadaların hərəkəti, azyaşlıların yola tək nəzarətsiz buraxılması, valideyn məsuliyyətsizliyi və s. kimi məsələlər də müzakirə edilən mövzulardan olub. İştirakçıları maraqlandıran suallara aydınlıq gətirilib. Zaqatala rayon icra hakimiyyətinin başçısı Mübariz Əhmədzadə bu dəfə dağlı kənd sakinlərinin müraciətlərini dinləyib. Əvvəlcə sakinlər ölkəmizdə, eləcə də rayonda görülən işlər barədə məlumatlandırılıb. Nümayəndəlik ərazisində son illər yol infrastrukturu yaxşılaşdırılıb, kəndə yeni yol salınıb, uşaq bağçası, klub və mədəniyyət evi təmir edilib. Amma kənddə içməli su təminatı, elektrik dirəklərinin yenilənməsi, qaz çəkilişi və digər problemlər qalmaqdadır. Çıxış edən sakinlər bir sıra təklif və müraciətlərini səsləndirib. Çıxışları diqqət ilə dinləyən rayon rəhbərliyi problemlərin həlli istiqamətində addımlar atılacağını bildirib. Dağlı kənd inzibati nümayəndəliyi 3 yaşayış məntəqəsini əhatə eləyir. Dağlı, Qalal, Qarqar yaşayış məntəqələrini əhatə eləyir. Cəmi yaşayış məntəqələrinin əhalinin sayı 3274-dür. Təsərrüfatların sayı isə 1017 nəfərdir. Bəli, əlbəttə ki, kəndimizin də özünə mövcud problemləri vardır. Bu problemlər müəyyən yığıncaqlarda müzakirə olunur və həlli yolları tapılır. Əsas kəndimizin sakinlərinin məşğuliyyəti kənd sərfatı, əkinçilik və maldarlıqla məşğul olur. Əsas üstünlük isə qoyunçuluq sahəsinə verilir. Ona görə də dövlətimiz tərəfindən kəndimizə həmişə qayğısı, diqqəti kəndimizin üstündə olub və Zaqatalanın icra hakimiyyəti başçısı Cənab Mübariz Əhmədzadənin müəyyən kəndimizdə görülmüş işlər, o cümlədən də rayonumuzda görülmüş işlər həqiqətən danılmazdır. Kəndimiz gündən-gündən inkişaf edir, abadlaşır, gözəlləşir və inanırıq ki, bugündən sonra da kəndimiz öz gözəlliyi ilə rayonumuzda gözəl kəndlərdən birinə çevriləcəkdir.
Ömrünün 30 ilini Qax rayonunun idarə və müəssisələrinin sənəd işlərinə həsr edən 80 yaşlı Sabir Mehdiyev bu peşəsi ilə hər kəsin yanında hörmət qazanıb. Hər gün səhər erkəndən sənəti ilə eyni yaşda olan çamadanını da qoltuğuna vurub, yollanır dəvət aldığı idarələrə. Orada ona hər kəsin bacara bilmədiyi bir iş tapşırılır. Müəssisənin rüblük və illik sənədlərini bir araya toplayaraq tikmək. Sırfdə belə tikirəm, sonra da soruşuyam buxaltirdən. Üzümü çəkim, elə dursun mu? Üz çəkəndə yaxşı oluyor, gözəl oluyor. Həm parça oluyor böyründə, kreylənib. Üstünə də aboy vururam. Sabir baba bu peşəni uzun illər öncə yaxın qohumundan öyrənib. Həmin vaxt tikdiyi sənədlər yaxşı alınmayıb və hətta o bu işi yarımçıq saxlamaq istəyib. Hər sənəd işlərini tək-tək sıra sayları pozulmamaq şərti ilə yığaraq cəmləyən və bir neçə proses nəticəsində tikməyə başlayan Sabir baba bildirir ki, Qax rayonunda yeganə mütəxəssisdir. İtib batmaqda olan bu peşəni isə hələ ki davam etdirən yoxdur. Bu işdə göz nurunun, səbrin və dəqiqliyin rol oynadığını söyləyən qəhrəmanımız peşəsini sevdiyini vurğuluyor. Məni əmoğlu örgətibdi, oruç ködü rayfoda, o örgətibdi süftdə. Elə yavaş-yavaş səhvlərə düzəltə, örgəndim, sonra yavaş-yavaş, hələ buna material istəyir, qardon aldım, ip aldım, o birisi, bu birisi material yığdım. İndi evdə yığıb qardonlar başladım tikməyə. Qaxda fəaliyyət göstərən idarə və müəssisələrin mühasibləri Sabir dayını daha yaxşı tanıyırlar. Onlar yaxşı mütəxəssisi mühasiblərin köməkçisi adlandırırlar. Əvvəllər mədəniyyət sistemində işləyəndə də Sabir dayıyə müraciət eləmişdik, gəlib bütün işlərimizi səliqə ilə tikir. Bu sənədin tikilməsi həm biz mühasiblərin o sənədi axtarıb tapmasına, həm arxivləşməyə, həm də reviziya gələndə onu rahatlıqla baxmağa kömək olur. Peşəsindən asılı olmayaraq öz işinə aşiq olan, ona hürmət bəsləyən insanlar hər kəs tərəfindən həmişə sevilir. 80 yaşında canında can tapan Sabir baba kimi peşəkarları isə bizdən can sağlığı arzulamaq düşər. Gülgəz Mustafayeva, Mübariz Məmmədov, Qax. Şəkinin cəmaatını mən təbrik edirəm. Çünki bu böyük uğurdur ki, o da şəhərlərin içərisində prezident sərəncam verib ki, burada Şəkidə olsun belə mərkəz. Bu çox gözəl şeydir. Tarixə baxsaq biz görəcəyik ki, Şəki bağlıdır, keramikdən bağlıdır, çox sıf. Və Parisdə 1848-ci ildə deməli duluzçuluq sənətindən nümunələr vermişdilər Parisdə və çox gözəl orada qiymət alınmışdı. Demək olar ki, tarixə baxsaq, biz görəcəyik ki, artifaktlar var, hansı ki göstərir, çox gözəl formalar. Sizin o tarix muzeyinizdə var belə artifaktlar. Deməli, əsası var. Əsas odur ki, biz hələ belə bura gəlməmişik və burada yaranmır belə gözəl mərkəz. Onu da qeyd eləmək istərdim ki, belə mərkəz heç qərbdə də yoxdur. Bütün şəhərləri götürsək, Paris olsun, Dresden olsun, Bavariya, ya hələ Londonu götürsək, belə böyük mərkəz yoxdur. 2500 kvadrat metr burada var. Ondan başqa da prezident bizə belə bağışlayıb çox böyük 5 hektara yaxın torpaq. Yəni ki, bu olacaq siz gələndə qonaq kimi, xəzəyin kimi gələndə ki, görəcəksiniz ki, Xan Sarayı öbür tayı, yəni qala divarların yanında olacaq böyük bir heykəl taraş, heykəllər parkı olacaq. O da qorxmur. Nə yağışdan, nə günəşdən, heç nə qorxmur. Keramika min illərlə biz nə bilirik tarixdən, hamısı başımızı əyik keramika. Çünki bütün tarixi yazılardır, tamqalardır, rumlardır, hamısı
keramikdən gəlib bizə çatıb. Ən əsas bu sosial layihədir. Sosial layihə nə deməkdir? Siz burada kimi görürsünüz? Burada şəkillər balasıdır hamısı. Biz o öyrədirik. Yəni ki, peşə veririk. Bərpa eləyirik peşəni. Qədim o küçələrdə siz görürsünüz. Piti qabıdır, o yaxşı şeydir. O duruşçuluq yaxşı şeydir. Gedmişəm, baxmışam, birinə duruşçu var sizdə. Çox yaxşı şeydir duruşçu. Amma ki, keramika duruşçuluq deyir. Duruşçuluq birinci pillədir. O ən belə primitiv pilləsidir. Duruşçuluq bilmək lazımdır. Xoray pişirməyə, oradan qabdan yemək, özə bütün qarbdan indi Amerikada mən olandı. Orada deməli, o, Çindən yemirlər, Çinli qablardan. Onlar sayırlar ki, ən xeyir, cana xeyir, ancaq o qırmızı gildən yemək. Və mənə gətirəndə xoray belə qırmızı gildən, onu deyirlər, terakota giyirlər. Terakota yanmış, birinci dəfə yanmış. Mən çox təəccübləndim, yani, bunlarda yoxdur, Çinli qablar. Deyir, var. Amma ən hörmətli bizim deməli servislər hamısı terakotadır. O isə o nənədən bizə çatır. Deyir ki, nə başqa qalıb məndim, mən onda vermişim sizə. Mənim sözüm nədir ki, cavanları cəlb etmək lazımdır. Burada məktəblilər gəlirlər, mən çox şadım. Məktəblilər gəlirlər, az-azı gündə bir 300 dənə, 400 nəfər gəlir. Ondan başqa turistlər gəlirlər. Qonaqlar şəkin, qonaqları baxır. Necə zəngin bizdə keramika var. Keramika ümumi ilədir, amma ancaq duruşluğu yox. Keramika, özə burada mən demək olar ki, əsasını qoymuşam kreativ keramika. Belə işlər, siz fikir verirsiniz belə işlərə, baxın, yaxşı-yaxşı. Siz görəcəksiniz ki, belə kreativ keramika yoxdur, amma şəkili var. O nə deməkdir? Vaxtı ilə siz baxdınız, o fasadlara baxdınız, fasadlarda damqalarla, piktogramlarla, petroqliflarla demək olar ki, türk xalqların onların tarixidir və tarixi bilmək lazımdır, öyrənmək lazımdır. Naxış nədir? Naxışın da xoş dili var. Ələxan Saranı götürsək, orada çox şeylər oxumaq olar. Amma bilmək lazımdır. Bu biliyi də müəllimlər çatdırmalıdır. Yəni ki, müəllim də özü bilikli olmalıdır. O biliksiz olsa, o kim o öyrədəcək? Keramika deməli, ən aşağı dərəcə 620-650. Bu hələ belə bilirsiniz, nəyisə qoymaq içinə, amma xoray pişirmək olmaz, axıcək, tərriyəcək, su saxlama olmaz. Bu duruşlu qablar ki, hansı satılır, hansı, bilmirəm, haradan gətir, çünki mən görürəm hansı girlərdən bu pişib və nə temperaturda pişib və nə ilə pişib, qazla, odunla, ya mufillə, elektrik xətlərlə və onlar odunla pişirilib, demək olar, keyfiyyətsizdir. Biz pişirik 850-də. 850-də heç çox zavodlar işləmir. Kərpiçi, onun üçün bizim kərpiçin keyfiyyətsizdir. Çünki kərpiçin yandırmaq lazım 850-də. Bula pişirirlər 680. 720 çox az zamanda kərpiç zavodlar işləyirlər. Nə üçün? Ekonomiya deyirlər. O düzgün deyir. Onun üçün suyun altında, yağışın altında başlayır qırılmağa. Amma biz pişiririk 850-də birinci objek, sonra ikinci objekdə biz qalxırıq 980. 1000 dərəcə. 1000 dərəcədə şişə kimi olur. Kəsir əlini, kəsir. Adamın əlini kəsir. İndi özü də onun səsi də siz fikir verin, sonra çəkin, zıngırullar asılıb. O ses gəlir, yəni ki, Çini səsi gəlir. Çini porselandır. Mən belə çalışmışam ki, sizin gülünüzdən porselan zəngi gəlsin.
Çox gözəl qızlar da bizdə işləyirlər. Xalça toxuyurlar, milli xalçalardan hamısı. Hamısı bağlıdır, deməli, bizim ornamentlə. Bu çox gözəl şeydir. Gələcəkdə burada can-can qızlar işləyəcək. Hamısı xalçıçılıqdan, keramikadan. Mən çox şadım, çox şadım. Genişləndirmək dərsləri, məktəbləri, konfransları aparmaq, simpoziumları aparmaq mənim deməli fikrim belədir ki, mən istəyirəm ki, Şəkiyə bütün dünyadan ən məşhur olan rəssamlar gələcək bura. İndiki zamanda bunlar mənə xahiş edirlər ki, gəlsinlər bura. İndi biz hazırlıq aparırıq. Allah qoysa bu yaxın aylarda simpoziyum olacaq. Və cürbəcər ölkələrdən bura gələcək rəssamlar, çox gözəl rəssamlar, məşhur. Onlar da gəlin, mənim adıma gəlirlər. Çünki tanıyırlar ki, mən boş şeylə məşğul deyirəm. Biz dəvət edirik sözlə yox, işlə, əməllə. Çünki sözlən ağır əməldir. Kim gəlir bura meydançıya, görür, hər şey görür, fasadlarda görür. Bütün tarix oradadır. Bizim hindiki zamanda, hindiki günümüz, bu günümüz orada var. Keçmişimiz orada var. Hər şey var orada. Əməl, əncə əməl. Çünki keramika bilirsiniz, o çox xəstəlik müalicə olur keramikada. Psixik xəstəliklər. Onu deyirlər, relax deyirlər. Relax nə deməkdir? Sakin olur. Canın, adam içərdən, daxildən sakit olur. Azərbaycanların, bizim ölkənin tarixi hələ keramiklə bağlıdır. Və hələ belə burada mərkəz yaranmayıb. Burada çox böyük, dərin kökləri var və keramika onun üçün burada yerləşib. Və Şəki demək olar ki, hələ gilin üstündə durur. Burada növlər var, biz Cəfər Əliqulevlə gezmişik, baxmışıq. Demək olar ki, burada mən görmüşəm 10-12 növ. Bu çox gözəl növlərdir. Ağgil, ağgil demək olmaz, o ağgilabı deyir. Amma ki, ağ palitraya bənzər gillər var. Və yaşıl gillər, boz rənglər gillər, sarı şirə, sonra qaçışığı. Palitra çox gözəl, zəngindir.
2018-ci ildə Qax rayonunda 601 yeni daimi iş yeri açılıb. İş yerlərinin 60-ı yenidən açılan, 165-i mövcud, 39-u fəaliyyəti bərpa edilmiş müəssisə və təşkilatlarda, 337-si isə fiziki şəxslərdə yaradılıb. Bu barədə Qax rayon statistika idarəsindən məlumat verilib, qurumdan bildirilib ki, əhalinin məşğulluğunun təmin edilməsində rayonda yeni fəaliyyətə başlayan müəssisələr əsas rol oynayıb. Ümumiyyətlə, regionların inkişafı sahəsində qəbul edilmiş dövlət proqramlarında, həmçinin regionların sosial-iqtisadi inkişafına dair əlavə tədbirlərlə bağlı sərəncamlarda nəzərdə tutulmuş vəzifələrin icrası nəticəsində son 10 ildə Qax rayonunda 4122-si daimi olmaqla 4567 yeni iş yeri açılıb. Azərbaycan Prezidentinin imzaladığı əkin sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılması və əhalinin içməli suya olan tələbatının ödənilməsinə dair əlavə tədbirlər haqqında sərəncama uyğun olaraq 2014-2018-ci illər ərzində Şəki rayonunda 60 subartezyan və artezyan quyusu qazılaraq əhalinin istifadəsinə verilib. Bu quyuların istismara verilməsi nəticəsində 100 hektarlarla əkin sahəsinin suvarma suyu ilə təminatı yaxşılaşdırılıb. Torpaqların su təminatının yaxşılaşdırılması və əhalinin içməli suya olan tələbatının ödənilməsi məqsədi ilə təkcə 2018-ci ildə Şəki rayonunun ərazisində 13 subartezyan quyusu qazılaraq istismara verilib. Hazırda Şəki subartezyan quyularının istismarı idarəsinin balansında 171 ədəd subartezyan və artezyan quyusu var. Bu quyular vasitəsilə 2668 hektar əkin sahəsinin suvarma suyu ilə təminatı yaxşılaşdırılıb. Bundan əlavə, suvarma işlərinin tələb olunan səviyyə də təşkil edilməsi məqsədi ilə 2018-ci ildə Əyri çay su anbarından, həmçinin mövcud suvarma şəbəkələrindən əkin sahələrinə 100 milyon kubmetrdən çox suvarma suyu verilib. Şimal-qərb bölgəsində sabah müşahidə olunacaq hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin məlumatına görə, istirahət günü bölgədə havanın əsasən yağmursuz keçəcəyi, bəzi yerlərdə duman olacağı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu dağətəyi rayonlarda 8-11, dağlıq rayonlarda 4-8 dərəcə isti təşkil edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamenti həmçinin xəbərdarlıq edir ki, yanvarın 28-i gündüz 29-unda bəzi rayonlarda havanın arabir yağıntılı olacağı, ayrı-ayrı yerlərdə yağıntının intensivləşəcəyi gözlənilir. Yanvarın 27-29-unda qərb küləyinin bəzi rayonlarda arabir saniyədə 9-14 metrə çatacağı, bəzənsə saniyədə 23-28 metrədək güclənəcəyi gözlənilir.